Dekabrın 5'i Ümumdünya Könüllülər Günüdür. Azərbaycanda da könüllü gənclərin fəaliyyətini demək olar ki, bütün sahələrdə müşahidə eləmək mümkündür. Elə bugün münasibətilə studiyamıza Regional İnkişaf İctimai Birliyinin nümayəndələrini dəvət etmişik. Qonaqlarımız Aydan Ramazanova və Əfqan Əliyevdir. Xoş gəlmisiniz. Sizin təşkilatın könüllülük fəaliyyəti nədən ibarətdir və digər təşkilatların könüllülük fəaliyyətindən fərqi nədir? Aydan, səndən başlayaq, buyur. Regional İnkişaf İctimai Birliyinin məqsədi ölkəmizdə ictimai, sosial-iqtisadi istiqamətdə dövlətin həyata keçirdiyi layihələrə dəstək olmaq və ümumiyyətlə vətəndaşlarla mütəmadi görüşlər keçirmək, onların problemlərinin obyektiv araşdırılması istiqamətində işlər həyata keçirməkdir. Eyni zamanda elm, təhsil, səhiyyə, mədəniyyət, turizm və bu kimi sahələrdə layihələr reallaşdırmaqdır. Və qeyd etmək istərdim ki, Regional İnkişaf İctimai Birliyinin çox şaxəli fəaliyyət istiqamətində könüllülərin rolu əvəz edilməzdir. Və bugün bizim bütün Respublika üzrə mindən çox fəal könüllümüz var. Bildiyiniz kimi 5 dekabr Dünya Könüllülər Günüdür və mən fürsətdən istifadə edərək bütün könüllüləri bugün münasibətlə təbrik edirəm və onlara gələcək fəaliyyətində uğurlar arzulayıram. Siz çox gözəl bir sual verdiniz ki, RİB könüllülərinin digər könüllülərdən fərqi nədir? İlk öncə onu vurgulamaq istəyirəm ki, bugün Azərbaycanın bütün regionlarında olan gənclər bizim könüllülərimiz ola bilər və RİB-in könüllülərinin mütləq əksəriyyəti regionlardandır. Hətta ucqar kəndlərdən belə gənclər bizim könüllülər sıramıza qoşula bilir. Eyni zamanda peşəsindən, ixtisasından, təhsil sahəsindən asılı olmayaraq gənclər bizim sıralarımıza qoşula bilərlər və bugün gənc müəllimlər, həkimlər, universiteti yeni bitirib müxtəlif sahələrdə çalışan gənclər, turizm sahəsində, kənd təsərrüfatı sahəsində işləyən şəxslər bizim könüllü sıralarımıza qoşularaq həm özlərinin inkişafına töhfə verə bilər, eyni zamanda öz regionlarının inkişafı istiqamətində həyata keçirilən layihələrdə iştirak etmək haqqı qazana bilərlər. Bildirmək istərdim ki, bugün Regional İnkişaf İctimai Birliyinin fəaliyyətini könüllülərsiz təsəvvür etmək mümkün deyil və ictimai birlik yarandığı gündən həmin gənclərlə sıx əməkdaşlıq və dostluq münasibətləri qurmuşdur. Əfqan, növbəti sualımız sənə olacaq. Prezident İlham Əliyev 2020-ci ili könüllülər ilə elan etdi. Koronavirus pandemiyası ilə əlaqədar olaraq karantin rejimi tətbiq olundu. Bir sıra sahələr demək olar ki, fəaliyyətini dayandırdı. Regional İnkişaf İctimai Birliyinin könüllüləri hansı layihələri icra elədi? Hansı yadda qalan layihələri icra elədi? Buyur. Bəli, bildiyiniz kimi yəni bu il könüllülər ili seçildi möhtərəm cənab Prezident İlham Əliyev tərəfindən. Sadəcə olaraq bu pandemiyanın yaratdığı şəraitə görə çoxlu biz digər onlayn və digər layihələr həyata keçirdik. Hansı ki, sırf bu pandemiya ərzində insanlara, xalqımıza, bizim könüllülər vasitəmizlə yardım etməyə çalışırdıq. Və bu pandemiya ərzində zamanında biz Heydər Əliyev Fondu tərəfindən yaşı 65-dən çox olan vətəndaşlara bizim RİB, Regional İnkişaf İctimai Birliyinin könüllüləri və həkimlərlə birlikdə onlara sovqatlar paylanılmışdır. Yəni, ərzaq sovqatları, hər hansısa digər, məsələn, problemləri olarsa, məsəl üçün, kommunal problemləri və yaxud digər səhiyyəti ilə digər problemi olarsa, həkimlər yerindəcə elə müəyyən etmişdilər və könüllülər də həmçinin də bu layihədən də əlavə hər hansısa, məsəl üçün, 65 yaşdan yuxarı az təminatlı ailələr gördükdə ki, bunlara, bu ailəyə ehtiyacı var kömək üçün, birbaşa bizlə, biz yəni Regional İnkişaf İctimai Birliyi olaraq və həkimlərlə bir yerdə bu layihələrdən, yəni bu müraciətlərin öhdəsindən gəlmişdik. Və sonradan bizim portal yarandı və bu portal üzrə biz 200 mindən çox müraciət qəbul olunub bizə sırf bu az təminatlı ailələr haqqında ki, hər hansısa digər, yəni deyirəm, problemləri varsa, maddi cəhətdən ola bilər, mənəvi cəhətdən, hər hansısa bir dəstək bizim əlimizdən gələni etmişik, yəni bu portal üzərindən. Bəli.
Həmkarımın dediyinə əlavə olaraq bildirmək istərdim ki, həmkarım qeyd etdiyi kimi, pandemiya dövründə RİB-in həyata keçirdiyi ən əsas layihələrdən biri biz birlikdə güclü portalın istifadəyə verilməsidir. Və portalın yaradılmasında məqsəd ondan ibarət idi ki, pandemiya dövründə bildiyiniz kimi bir çox iş yerləri Nazirlər Kabinetinin qərarı ilə bağlanmışdı və həmin portal nəticəsində az təminatlı ailələrə sovqat yardımı paylanılırdı. Və Regional İnkişaf İctimai Birliyinin könüllüləri də həmin portalın fəaliyyətində çox yaxından iştirak etmişdilər. Belə ki, qeyd etdiyimiz kimi, portal çərçivəsində bütün Respublika ərazisində sovqatlar paylandığı üçün bizim könüllülərimiz öz regionlarında həmin sovqatların az təminatlı ailələrə çatdırılmasında yaxından iştirak etmişdilər. Eyni zamanda bu dövrdə əhalinin marifləndirilməsində RİB könüllülərinin rolu danılmazdır. Həmin dövrdə UNICEF ilə birlikdə 9 adda 90 mindən çox material regionlarda olan əhaliyə paylanmışdı və bu materialların paylanılmasında əsas məqsəd COVID-19 infeksiyasından mübarizə aparmaq yolları, qorunma yolları haqqında onlara məlumat verilmişdi. Aydan, könüllülər ilinə töhfəniz nə oldu sizin? Yəni, xüsusi bir yadda qalan bir layihəniz oldu mu? Belə deyək, 2020-ci ilin Cənab Prezident tərəfindən Könüllülər ili elan olunması Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin, birinci vitse prezident Mehriban xanım Əliyevanın gənclərə olan etimadını göstərir. Azərbaycan gəncləri də bu etimadı çox yüksək şəkildə doğruldur. Onlar bugün müxtəlif təşəbbüslərlə, layihələrlə çıxış edir və baş verən proseslərdə özlərinin vətənpərvərlik ruhunu bir daha nümayiş etdirirlər. Qeyd etmək istərdim ki, gənclər bugün bütün sahələrdə çox aktiv fəaliyyət göstərirlər və gənclərin təməl inkişafında bugün könüllülük çox vacib rol oynayır. Və sevindirici haldır ki, Azərbaycan könüllülüyün inkişafında bütün dünyada özünə məxsusluğu ilə seçilən ölkələrdən biridir. Bilirsiniz ki, 2012-ci ildə Azərbaycan Eurovision mahnı müsabiqəsinə ev sahibliyi etdi. Daha sonraki illərdə 2015-ci ildə Avropa oyunları, Formula 1, İslam oyunları keçirildi və gənclər bu kimi beynəlxalq yarışlarda könüllü şəkildə iştirak etməklə həm özlərinin fərdi inkişafına təkan verdilər, eyni zamanda yenidən öz vətənlərinə olan sevgilərini bir daha nümayiş etdirdilər. Regional İnkişaf İctimai Birliyi də 2020-ci il Könüllülər ilinə töhfə vermək məqsədi ilə bir çox layihələr reallaşdırmışdır. Onlardan biri elə məhz Könüllülər ilinə həsr olunmuş könüllü himnidir. Həmin himdə tanınmış müğənnilərin ifasında çəkilmişdir və himnə eyni zamanda könüllülər klifi çəkilmişdir ki, bu klifdə Azərbaycanda fəaliyyət göstərən könüllü təşkilatının nümayəndələri iştirak etmişdir. Elə istərdim ki, bugün ilk dəfə həmin klifə bir yerdə izləyək. Çalışırıq biz Dünyanı yaşadır Qayğı mərhəmət Bugündən aslıdır Gələcəyimiz Könüldən könülə Min bir yol salar Yarışlar tədbirlər Gözləyir bizi Hər sahədə vacib Xeyr-xab olar Harda könül var Dalacaq izi Əməllər heç unudulmaz Fəxr etsin bizimlə Qoy Azərbaycan
fəxridir. Bugün yetişən gənc nəsil Azərbaycanı gələcəkdə idarə edəcək, müstəqillik yolu ilə xoşbaxt gələcəyə aparacaq. Ümumiyyətlə qeyd etmək istəyərdim ki, könüllülərin fərdi inkişafı, onların bilik və bacarığının artırılması, könüllülərin müxtəlif təlim və seminarlarda iştirak etməsi, internet resurslarının çıxışlarının olması, bunlar daimi Regional İnkişaf İctimai Birliyinin diqqət mərkəzində saxladığı məsələlərdəndir. Elə bizim növbəti layihəmiz də bu məsələlərə sərf olunmuşdur. Regional İnkişaf İctimai Birliyi Azərbaycanın lider mobil operatorlarından olan Azercell ilə birlikdə könüllü tarif paketi layihəsinə start vermişdir. Yaxın zamanlarda həmin tarif paketinə nələr daxildir, könüllüləri hansı güzəşlər gözləyir haqqında məlumatı elə Azercell-in özü təqdim edəcək. Bu dövrdə növbəti həyata keçirdiyimiz layihə Regional İnkişaf İctimai Birliyi Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyinin nəzdində fəaliyyət göstərən Azermarka MMC ilə birlikdə Poç markası hazırlamışdır. Həmin Poç markasının təsvirində 3 insan göstərilmiş ki, bu insanlar arasında olan həmrəyliyi nümayiş etdirir. Eyni zamanda insanlar arasında boşluqlardan bir göyərçin simvolu yaradılır ki, bu da bilirsiniz ki, göyərçin sülh, əminamanlıq simvoludur. Və marka haqqında yaxın zamanda Azermarka MMC özü ətraflı məlumat verəcək. 2020-ci il həm də tariximizə zəfər ili kimi yazıldı. 44 günlük vətən müharibəsində şanlı tarix yazdıq və bu qələbənin qazanılmasına hər kəs bir töhfə verdi. Bəs Regional İnkişaf İctimai Birliyinin töhfəsi nədən ibarət oldu? İlk növbədə fürsətdən istifadə edərək xalqımızı zəfər münasibəti ilə təbrik edirəm. Azərbaycan Respublikasının prezidenti Cənab Ali Başkomandanın başçılığı altında Azərbaycan ordusu 30 ilə yaxındır ki, düşmən tapdağı altında olan torpaqlarımızı işğaldan azad etdi. Bu qürurlu tarixi bizə yaşatdığı üçün Müzəffər Ali Başkomandanımıza, 1-ci vitse-prezidentimiz Mehriban xanım Əliyevaya və silahlı qüvvələrimizə dərin təşəkkürümüzü bildiririk. Regional İnkişaf İctimai Birliyinin könüllüləri də vətən müharibəsində öz vətəndaşlıq borcunu yerinə yetirməyə çalışdılar. Belə ki, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin çağırışına 10 minlərlə gənc ordu sıralarına yazıldı və Regional İnkişaf İctimai Birliyinin 30-a yaxın könüllüsü də bu çağırışa qoşularaq vətən müharibəsində iştirak etdilər. Təəssüf və qürur hissi ilə bildirmək istərdim ki, 3 könüllümüz bu döyüşlərdə şəhidlik zirvəsinə ucaldılar və könüllərimiz arasında qazi olan şəxslər də var. Mən fürsətdən istifadə edərək şəhidlərimizə Allahdan rəhmət, yaralılara şəfa diləyirəm. Və bilirsiniz ki, 44 gün davam edən müharibə ərzində ordumuza cavab verə bilməyən düşmən ordusu mülki şəxsləri, yaşayış obyektlərinə hədəf aldı və mülki şəxslər arasında şəhidlərimiz oldu. Bu dövrdə əhali sığınacaqlarda məskunlaşmağa məcbur qaldılar. Bu çətin dönəmdə həmkarlarımız və könüllülərimiz mütəmadi olaraq həmin sığınacaqlara baş çəkir, əhaliyə mənəvi dəstək olur. Onların problemlərinin aradan qaldırılması istiqamətində işlər görməyə çalışırlar və bu gün də bu işlər davam etdirilir. Eyni zamanda müharibə dövründə xarici jurnalistlərin cəfə bölgəsinə aparılmasına, onların Dağlıq Qarabağ münaqişəsi haqqında düzgün informasiya verilməsində könüllərimizin rolu əvəz olunmazdır. Və Regional İnkişaf İctimai Birliyi bu sahədə növbəti bir layihəyə başlamaq istəyir. BMT-nin Uşaq İnkişaf Fondu, Regional İnkişaf İctimai Birliyi və Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyi ilə birlikdə müharibədən əziyyət çəkən uşaqlara tibbi yardım
adlı layihəyə başlanılır. Layihədə ilk növbədə Ağdam və Ağcabədi rayonlarında uşaqlar, hamilə qadınlar və bu kimi həssas qruplardan olan şəxslərin müalicəsi həyata keçiriləcək və növbəti mərhələdə layihələr digər cəfəyanı bölgələrdə də davam etdiriləcək. Və qeyd etmək istərdim ki, ön cəfədə silahların müharibədə dayanmadığı bir vaxtda, arxa cəfədə də bizim sosial mediada olan müharibəmiz davam edirdi. Belə ki, Regional İnkişaf İctimai Birliyinin könüllüləri Qarabağ həqiqətlərinin dünyaya çatdırılması istiqamətində sosial media hesablarında aktiv iştirak edirdilər. Və bildiyiniz kimi, Mehriban xanım Əliyeva öz Instagram səhifəsində həqiqəti paylaş çağırışını etdikdən sonra Regional İnkişaf İctimai Birliyinin də könüllüləri bu çağırışdan ruhlanmış və sosial media hesablarında aktiv olmağa başlamışdılar və bununla birlikdə könüllülərin təşəbbüsü ilə dünya gənclərinə erməni terrorunu tanınması istiqamətində bəyanat hazırlandı və həmin bəyanatın müxtəlif dillərdə video çarxları hazırlanmış və 100-dən çox beynəlxalq təşkilata göndərilmişdir. Həmçinin bu dövrdə Regional İnkişaf İctimai Birliyi 40-dan çox beynəlxalq təşkilatlara müraciət edərək erməni vəhşiliyini, erməni terrorunu tanımağa çağırmışdır. Əfqan, Regional İnkişaf İctimai Birliyinin gələcək planları nədən ibarətdir? Buyur. Regional İnkişaf İctimai Birliyinin növbəti illərdə də regionların hər birində sosial, iqtisadi və mədəni inkişafına töhfə vermək üçün hər bir layihələri davam etdirir və planlaşdırır. Möhtərəm Cənab Prezidentin və Mehriban xanımın qeyd etdiyi kimi, işğaldan azad olunmuş torpaqlarda bütün infrastrukturun bərpası olunandan sonra bütün zərər çəkmişlərə yardımların göstərilməsində, dağıdılmış tarixi və mədəni abidələrin irsinin bərpasında, geniş turizm imkanlarını, malik bölgəsinin potensialını üzrə çıxarılmasında və vətəndaşlarımızın yaşayışı üçün sağlam və təhlükəsiz bir şərait yaradılmasında da biz layihələrimiz planlarda var, yəni növbəti illərdə. Təşəkkür edirəm Aydan, təşəkkür edirəm Əfqan. Təşəkkür edirəm. Belə studiyamızın qonaqları Regional İnkişaf İctimai Birliyinin nümayəndələri Aydan Ramazanova və Əfqan Əliyev idi. Biz dekabrın 5-i qeyd olunacaq Ümumdünya Könüllülər Günündən danışırdıq. Görüşənədək.